Hər bir foto ömürdən bir parçadır. Onlarsa ömrün bir anını kadrlara həkk edənlər. Ömrü kadrlarda donduran bu peşə sahiblərinin bir araya gəldiyi Azərbaycan Fotoğraflar Birliyi 15 illik yubileyini qeyd edir. 150 ildən artıq tarixi olan Azərbaycan fotoqrafiyasının ənənələrini yaşadan Fotoqraflar Birliyi yubiley münasibəti ilə 2013-cü ilin fotoqrafını da seçib. Biz bu mükafatı 2000-ci ildən başlayaraq təqdim eləməyə başlamışıq və hər il bu mükafatlara demək olar ki 20-22 nominasiyalar üzrə təqdim eləyirik. Bu illəri bu mükafatın özəlliyi ondadır ki, bizə Art Factor təşkilatı tərəfindən xüsusi fotoqrafiya görə mükafat təqdim olunur və Azərbaycan Karikaturaçılar Rəssamlar Birliyinin mükafatı da bu günləri birinci dəfə burada təqdim olunacaq. Tədbirdə İlin Fotoqrafı 2013-dən əlavə digər nominasiyalar üzrə mükafatlar da təqdim edilib. Bunlar fotoqraflara qızıl, gümüş, bürünc arqus, Hüseyin Hüseynzadə adına ümid mükafatı, Azərbaycan foto sənətinin yeni inkişaf tendensiyasını əks etdirən ilin layihəsi, maestrolar üçün 50 il fotoqrafiya sənətində xidmətlərinə görə və dünyasını dəyişmiş fotoqraflar üçün nəzərdə tutulan Azərbaycan foto sənətinin inkişafında müstəsna xidmətlərinə görə mükafatlarıdır. Gümüş arqus mükafatına layiq görüldüm. İlin fotoqrafi tədbirində. Bizim layihəmiz var idi keçən il, Foto Zirvə adlı. Keçən ildə layihəmiz layihə olaraq ilin layihəsi adına layiq görülmüşdü və bu ildə davam etdirdik. Həyəcanla gözlənilən ilin fotoqrafı nominasiyasının qalibi isə maraqlı gəncdir. O təhsilini xaricdə alıb. Azərbaycan Fotoğraf Cəmiyyətində də 4 ilə yaxındır elə. Mən kariyerim başlayandan buradayım. Amerikada təhsil almışdım, sonra Azərbaycana gəldim. Elə Azərbaycana gələndən elə bir ki, ciddi olaraq fotoqrafiyayla məşğul olmağa başladım. Çox sevindim ki, mənə Azərbaycan Fotoğrafçılar Birliyi yadınızdan çıxartmır. Bir il burada olmadığıma baxmayaraq, mən yenə də mükafatlandırdı. Artıq Fotoqraflar Birliyinin bölgələrdə nümayəndəlikləri də fəaliyyətə başlayıb. Qurum, Gəncə, Mingəçevir, Şəki, Lənkəran və Ağdam fotoqraflarını da ətrafına toplayıb. Günel Tağıyeva, İlkin Şükürov, Yurd Xəbər.